Hoş gördük. Növbəti üçüncü zəng. O Şadanadan olmuşdu, Bəzadə ailəsində. Ailəsiylə birlikdə məcburən öz yurdundan qoparılan körpə Fidan hələ bir neçə dəfə də köç ediləcəkdi. Nəhayət tale onu böyük paytaxtla qovuşduracaqdı. Böyük səhnələrin parlaq və unudulmaz simasına çevriləcəkdi. Teatr səhnəsinin ən gözəl aktrisalarından biri Barat Şekinskaya. Barat xanımın adı gələn yerdə təbii ki, danışmamaq mümkün deyil. Çünki mən Barat xanımın yaradıcılığına da bələdəm, haqqında kitab da yazmışam. Özü ilə də söhbətlərimiz olub. Bu söhbətlərin də bir hissəsini Barat xanım haqqında yazdığım monoqrafiyada vermişəm. Barat xanım Azərbaycan Milli Teatrının şərəfini qoruyan, bu teatrın gözəlliyinə, füsunkarlığına öz ziynətini vuran ustad sənətkarlarımızdan biridir. Mən teatrı çox sevirəm və Azərbaycan klassik teatrını xüsusilə ki, o qızıl dövrdür mənim fikrimcə. 10-cu ildən, 20-ci ildən ta ki, haradasa 60-cı ilə qədər ki, dövr. O dövrdə, bilirsiniz, heç bir teatr təhsili almayan, amma səhnədə böyüyən uşaqlığından və bütün həyatını fanatikcəsinə səhnəyə bağlayan bütün aktyorlar, aktrisalar silsiləsi meydana çıxmışdı ki, onların hər biri ulduzuydu. Bir teatrın yaraşığıydı. Onların arasında Barat xanım xüsusilə seçilirdi. Amma konkret olaraq Barat xanıma münasibətimin bir səbəbi də var idi ki, uşaqlıqda mən Barat xanımı sevməmişdim. Bəli. Mən Hökümə Qurbanovanı daha çox sevmişdim. Baxmayaraq ki, onların heç birisinin nəslində tamaşalarını görməmişdim. Barat xanımın bir dənə mən yeganə Nazirin xanımı tamaşasında Jivko obrazını görmüşdüm 74-cü ildə. Amma ayrı-ayrı parçalar görmüşdüm, kino filmlərdən görmüşdüm. Amma Hökümə xanım haqqında kitab oxumuşdum, Mehdi Məmmədovun kitabını. Onun haqqında məqalələr oxumuşdum, onu daha çox sevirdim. Amma sonra iş elə gətirdi ki, mən Barat xanımla şəxsən tanış oldum 90-cı illərdə. Ondan dəfələrlə müsahibə aldım və dəfələrlə evində oldum və Barat xanımı mən yenidən özüm üçün kəşf etdim. Yenidən qayıtdım onun yaradıcılığına, baxdım. İndi elə bil ki, bir günah kompleksi duyuram içimdəki. Mən niyə əvvəldən onu lazımı qədər qiymətləndirməmişəm, tanıya bilməmişəm, görə bilməmişəm. Bir vaxtlar çox nələrinsə sahibi olan insan bir andaca heçliyə yuvarlana bilər. Bugün bəy olan, sabah rəiyyətlə eyni cərgəyə durar. Bu bir tale yazısıdır. Əsas olansa, insanın öz ləyaqətinə sahib çıxa bilməsi, bütün zərbələrə rəğmən mənliyini, qürurunu itirməməsidir. Elə Baratın da ailəsi öz ləyaqətini hər şeydən üstün tutanlardan idi. Əvvəla Barat xanımın nəsil nəcabətindən danışaq ki, bilinsin bu səhləyə necə gəlir. Barat xanım həm ana tərəfdən, həm ata tərəfdən bəy nəsillərindəndir. Bir səcərənin bir qolu da gedib çıxır Şəki xanlarına. Düzdür, bəzən deyirlər ki, Zəngəzur tərəfdə də Şəki kəndi var, oradan götürüb. Yox, bunun atası Müsavat hökumətində zabit olub, ondan əvvəl pasrednik işləyib, belə deyirdilər, məhkəmədə işləyib və s. Ancaq təəssüf ki, onun anası Ağca xanımın da tale üzünə gülməmişdi. Şuşanın say seçmə adamlarından, bəy nəslindən Həbib xan Şəkinski ilə ailə qurmuşdu. Amma ard-arda ölü doğduğu üç uşaqdan sonra yenə də hamilə qalan Ağcanı qaynanası Ziba xanım bu dəfə evdən qovur. Çünki onun dünyaya növbəti dəfə ölü uşaq gətirəcəyindən əmin idi. Barat doğulandan 21 gün sonra ağlayır. Çoxları onun sağ qalacağına inanmır. Xüsusən də nənəsi Ziba xanım nəvəsinin doğulduğunu bilsə də nəinki onun sağ qalacağına inanmır. Hətta nəvəsi və gəlinindən imtina edir. Amma tale onu bir gün nəvəsinə möhtac edəcəkdi. Ziba xanım çox belə əzazil, hökümlü qadın olub. Ona görə də anası
Ağca xanım növbəti dəfə hamilə olanda deyib ki, apar öz xarabasında uşağını doxsun, ölü uşağını sonra bura gətirərsən. Barat xanım doğulanda anası əhd eləyib ki, mən bu uşağım salamat qalsa, məhərrəmlik təziyyəsində onu Qasım otağına otuzduracaq. Həqiqətən də uşaq salamat qalır. Barat xanımın 7-8 yaşlarında Şuşada şəbih tamaşası oynananda Barat xanımı burada Qasım otağına otuzdururlar. Orada rol oynayır, belə demək mümkündürsə. Bəli, taleyin qəribə ironiyası. Tanrı bir gün Ağca adlı bəndəsini də yada salır və çəkdiyi əzabların mükafatı olaraq Ağcaya Baratı nəsib edir. Sonradan Ağcanın Səriyyə və Süleyman adında daha iki övladı da doğulur. Ancaq təəssüf ki, ailə yenə də tam xoşbəxtliyə yaşaya bilmir. Atası Həbib xan 20-ci ildə bolşeviklər Bakını zəbt edərkən qaçaq düşür. Sovet hakimiyyəti qurulanda Həbib bəy İrana gedir. İrandan bir gün xəbər göndərir ki, evdə qiymətə gedən nə varsa hamısını satın, pula çevirin və mənim köməkçim gələcək, sizi gətirəcək İran sərhədinə, mən orada sizi qarşılayacağım. Bunlar gəlirlər Ağdamla bu gecə gedəndə bunların qabana quldurlar çıxır, soyurlar var yoxların əlindən alırlar. Ona görə də bunların İrana getməsi mümkün olmur. Beləliklə Barat xanımın teatr fəaliyyəti başlayır Gəncədən. Baratın uşaqlıq və gənclik illəri də Gəncədə keçir. Gəncə 2 sayılı 1-ci dərəcəli qız məktəbi, 1927-ci ildə Gəncə pedaqoji məktəbi, məktəbin və şəhərin müxtəlif dram dərnəklərində həvəskar, aktrisa kimi çıxışlar. 1929-cu ildə isə o, Gəncə Həmkarlar İttifaqının fəhlə klubunda aktrisa kimi ştata götürülür. Bu, gələcəyin ən parlaq səhnə ulduzunun ilk uğuru idi. 1932-ci il dekabr ayının 28-də Bakı Türk İşçi Teatrı axırıncı tamaşasını göstərib, hökumətin qərarı ilə 1933-cü ilin yanvarın ilk günlərində köçüblər Gəncəyə. Barat xanım da bu Gəncədə Dövlət Teatrının üzvü olub. 1935-ci ildə təhsil almaq üçün Bakıya gəlib, lakin Bakıda tibb texnikumuna qəbul edə bilməyib. Təsadüfən Ədil İskəndərovla küçədə görüşüblər. Ədil İskəndərov həmin dövrdə Moskvada oxuyurdu və Bakıya Akademi Milli Dram Teatrına diplom işi hazırlamaq üçün gəlmişdi. Ədil İskəndərov Barat xanımı götürür gəlir teatra. Teatrda o vaxtın rəhbərliyi ilə danışırlar, bunu aktrisa götürürlər və beləliklə Barat xanımın Akademik Milli Dram Teatrında yaradıcılığı başlayır. Barat xanıma böyük aktrisa, istedadlı aktrisa demək azdır. Nə barədə? Məsələn, Baratla bir yerdə çox gözəl aktrisalar var idi səhnəmizdə, bəlkə ondan da gözəl idilər. Və istedadlı aktrisalar var idi, onlar hərəsi bir səhnənin yaraşığı idilər. Yəni, Azərbaycan teatrının qızıl dövrü idi. Amma Barat xanımın istedadı, istedad sınırlarını aşan bir istedad idi. O musiqidə bir 4 oktav anlayışı var. Yəni, müğənni ancaq ora qədər oxuya bilər də. Amma Barat xanım o sözün məcazi mənasında 5-ci oktavanın aktrisası idi. Yəni, sənətin elə bir möcüzəli məqamındaydı ki, Barat xanım. O oktavanın adı Barat oktavası idi. Və bu oktavaya sığmayan heç nə yox idi. Mən qəti inamına və bir mənalı sürətdə deyə bilərəm ki, mən elə gəlir ki, hamı da məndən razılaşmalıdır ki, Azərbaycan səhnəsinə istəyir ondan əvvəl, istəyir də ondan sonra gələn heç bir aktrisanı Barat xanımla müqayisə etmək mümkün deyildi. O, doğrudan da Tanrının Azərbaycan səhnəsinə bir hədiyyəsi, bir baratı, bir bəxşeyişi idi. İllər sonra isə Barat tanınmış və sevilən bir aktrisa kimi tanınacaq və bir vaxtlar anası Ağca xanımı və onu qəbul etməyən nənəsi Ziba xanımı da öz himayəsi altına alacaqdı. Çünki ondan başqa Ziba xanımın yükünü çəkəcək kimsə yox idi. Yəni, insanoğlu özünü çox nəsnələrə hakim bilər, amma tale də hər zaman öz bildiyini edər. Oyansana, açı bir oyansana! Dur, bayar bak! Sən gəlir başına papaq əvəzinə ləçək bağlayasan. Böyü, səhər bu kəsdə kim deyil yuxudan durdu, o da səhərdir, yeniyiz. Cahəliz, cahəlizdən, indi də bu doktor. Əşi, sözün canlı de. Belə qardaşımın evi yıxıldı, doktor yenə qayıdıb gəldi.
fikirdeyim ki, her kim olursa olsun, ahırı bir yerde bildirecek. Ama gerek bilesen ki, harp. Neynemek istiyorsan? Gözlemek. Barat Xanım Shakespeare tamaşalarında en çok rol almış aktrisalarımızdan biri, belki de birincisidir. Ümumiyyətcə, Qərb ve Rus dramaturgiyasında onun silsili obrazları var. Məsələn, onun Lope de Vega'nın rəqs müəllimində Florella oynayıb. Ondan sonra Nuş için Nazirin xanımında Jivko oynayıb. Ondan sonra Shakespeare'de isə Ostrovskinin Günahsız Müqəssirlərində Krucinina oynayıb. Shakespeare'de ise o 4 rol oynayıbdır. Romeo Giulietta'da Giulietta, Kral Lear'da Cordelia, 12. gecede Viola, nihayet Otello'da Desdemona. Mesela deyim ki, Giulietta obrazı 35. ilde o milli teatra təzə gelmişti. O zaman Əzbəyova'dan Azərbaycan Dövlət Akademik Dram Teatrı adlanırdı. O kadar uğurlu oldu ki onun. Shakespeare ruhunun coşkunluğunu, lirizmini, hayatseverliğini o kadar coşkun bir ilhamla, hem de zarif bir lirizmle oynuyordu ki. Artık hemen rolün diğer ifaçıları, Sona Hanım Hacıyeva, Fatma Hanım Qədri bir neçə tamaşadan sonra Giulietta rolunda sahneye çıkmaqdan imtina elədilər. Dediler ki, bu baratta daha güzel alınır. Artık hamı Azerbaycan sahnesinde parlak bir ulduzun yandığını görürdü. Barat Şekinskaya. Pilav pişirmeyi de bilmirsin. Beğenmirdim, özüm pişirdim. Ha? Deyirlər ki, Barat xanımın paxıllığını çəkənlər çox idi və onların kimliyindən də aktrisanın xəbəri vardı. Ancaq o heç vaxt bunu hiss etdirməz və hər kəslə məmnun münasibət yaşamağa cəhd edərdi. Onun teatr tarixində ünsiyyətdə olduğu və konfliktdə olduğu, tutaq ki, indi bu sənət mübarizə meydanıdır da, aktyorlar, aktrisalar, rejissorlar olmuşdu. Onlar onun taliyində bəziləri o qədər də yaxşı rol oynamamışdılar. Amma buna baxmayaraq, o sənət yolunda rəqabətli olduğu adamların heç birisi haqqında mənfi sözlər demirdi. Onların artıq böyük əksəriyyəti, bəlkə də çoxu demək olar dünyasını dəyişmişdi. Barat xanım bu dünyada artıq həmin o klassik teatrın sonuncu magikanı kimi qalırdı onda. Və onlar haqqında söz düşəndə ancaq müsbət fikirlər deyirdi. Məsələn, mən Ekspres qəzetində Mədəniyyət Şöbəsinin müdiri işləyəndə Barat xanımdan böyük bir müsahibə elədim, 2 səhifəlik. Və orada Xoşbəxtlər tamaşasında Barat xanım Güləli rolunu oynuyordu, Hökmə xanım İncir rolunu oynuyordu. Onlar rəfiqə idilər. Qəzetə aparıb Barat xanıma verəndə dedim ki, Barat xanım, burada sizin Hökmə xanımla bir yerdə şəkilinizi qoydum. Dedi ki, indi o məntiqi olaraq başqa bir söz də deyə bilərdi, amma o bircə söz dedi, laf yaxşı edib qoymuşsan. Barat xanım milli teatrımızda nadir aktrisalardan biridir. Nadirliyinin bir səbəbi oydu ki, Barat xanım demək olar ki, 1933-cü il Gəncə Dövlət Teatrından tutmuş, 70-ci illərin əvvəlinə kimi səhnədə kəpənək kimi yüngülüydü. Nəcim aktrisaydı. Barat xanımı sevənlərin sayı çox idi. Gözəlliyi, istedadı, səhnədə yaratdığı biri-birindən parlaq obrazlarla o çoxlarını məftun edirdi. Amma bu tamaşaçılar arasında xüsusi olaraq bir nəfər vardı ki, o Barat Şekinskayanın əksər tamaşalarına gəlir və aktrisaya xüsusi diqqət göstərirdi. Bu, neçə-neçə ziyalımızın ocağını söndürən, neçələrinə isə xoşbəxt gələcək bəxş edən Mir Cəfər Bağırov idi. Barat xanım Milli Dram Teatrının səhnəsinə 35-ci ildə gəlmişdi. Bir neçə roldan sonra Giulietta'nı oynamışdı və səhnəmizin Giulietta'sı adını qazanmışdı. Və Mir Cəfər Bağırov teatrı sevirdi. Və Mir Cəfər Bağırov xüsusilə Barat xanımın oyununu son dərəcə yüksək qiymətləndirirdi. 39-cu ildə fəxri adlar veriləndə o fəxri adalanların siyasına baxıb və Barat xanımın adını orada görməmişdi. Demişdi, bəs Giulietta rolunu oynayan qızın adı niyə yoxdur burada? Onlar da demiş, onu da əlavə edin bura. Və Barat xanım Azərbaycan Sovet Sosialist Respublikasının əməkdar artista fəxri adına layiq görülmüşdü. 35 yaşında isə xalq artisti adı almasında da elə Mir Cəfər Bağırovun rolu böyük olub deyirlər. Amma onlu ya da onsuz,
Barat xanım artıq könüllərin sultanı və xalqın sevilən aktrisası idi. Yenə də eyni hadisə 49-cu ildə təkrar olmuşdu. Deməli, Ənvər Məmmədxanlının Şərqin Səhəri əsəri 47-ci ildə səhnələşdirilmiş və Stalin mükafatına, indi deyildiyi kimi dövlət mükafatına layiq görülmüşdü. Amma baş rolun, Dilarə rolunun ifaçısı Barat xanımın adı mükafat alanların siyasında yox idi. Və bunu görən Mirzəfər Bağırov çox təəccüblənmişdi. Bəs Barat xanımın niyə adı yoxdur, fəxri ad alanların siyasında deyə soruşmuşdu. Və demişdilər ki, ona sabah xalq artisti fəxri adı elan ediləcək. Ona görə də bugün ona biz dövlət mükafatı verib, sabah fəxri xalq artisti adı versək, bu bir qədər çox olar. Onda Mirzəfər Bağırov demişdi ki, siz deməli, xalq artisti adı ilə məşğul olun, dövlət mükafatı mənlikdir. O Moskvaya zəng etmişdi, məsələni razılaşdırmışdı və Barat xanım elə bil ki, bugün layiq görülürdü dövlət mükafatına, Dilarə obrazına görə, sabah isə ona Azərbaycan Respublikasının xalq artisti adı verilirdi. Bugün olaydı ki, sizin soyunuzda sizəsində oynayaydım. Bu yaxında oynarsan. Necə? Bu yaxında toy eləyirsən? Yox, toy mən eləmirəm. Rüstəm bəy Gülnası bir qoca kişiyə ərə verir. Bu yağımın ürəyinə, heç birə gözəl göçəkli, bu qoca kişiyə ərə gedərmi? Sən bir kef olma Gülnas, bizi biri-birimizdən heç kəs ayıra bilməz. Barat xanımın yaradıcılığı üç istiqamətdə şaxələnmişdi. Birinci o idi ki, Barat xanım sırf lirik, dramatik aktris idi. Bunun bu sahədəki ustadlığını göstərmək üçün təkcə Romeo və Cülyettada Cülyetta rolunu xatırlamaq kifayətdir. Poetik faciə baxımından yenə də Shakespeare'in Otello əsərində Desdemona obrazını xatırlayaq. Komizmlə dramatik gərginliyi paralel şəkildə, yaradıcılığında, əyani şəkildə, məharətlə göstərməyi bacarmaq baxımından Shakespeare'in 12-ci gecəsində Viola və Cesario rolları, iki rol oynayırdı orada, çox maraqlı idi. Fəlsəfi dramatik psixoloji baxımından isə yenə də Shakespeare'in Kral Lir əsərində Kardelya obrazıdır ki, bu da Barat xanımın ustad sənətkar kimi yaratdığı incilərdən biridir. O, qulluqçu Yetəri də oynayırdı. Kraliça Kardelyanı da oynayırdı. Senat qızı Dizdemondan da oynayırdı. Əsilzadə Cülyettanı da oynayırdı. Ta ki, milli obrazlarda Şirini, Xuramanı, Gülnarı oynayırdı. Florellanı oynayırdı. Yəni, onun başqa, baş qəhrəman oynayan qadınlardan, ta ki, Hökümə Qurbanovadan. Ən vacib fərqi bundan ibarət idi ki, o yalnız bir xətli, monoton baş qəhrəmanlar oynayan aktrisa deyildi. Sənin məndən üç çevirdiyini bilərsə, bütün iplərini ürəkimin tellərindən də olsa, açıb bıraxar və deyərdim uç, hər yana istəyirsənsə uç, pərvaz et. Nə qədər hərarətli də yaşdır. Mən qasir üçün adam göndərmişəm. Gəlib səninlə dan. Bugün mən bərk zükam olmuşam. Gəç malını mənə ver görüm. Al. Barat xanım Azərbaycan teatrında da həm faciə rolları oynayıb, həm komediya rolları oynayıb, həm dram əsərləri oynayıb. Ancaq bunun komediya kimi çılğın, ehtiraslı, İtalyan Dell'Arte teatrının estetik prinsipləri əsasında oynadığı ən yaxşı rol Carlo Galdoni'nin mehmanxana sahibəsində Mirandolina roludur. Bu tamaşada Barat xanım bir civə kimi idi. Səhnədə elə bilirdin ki, civədir, fırlanır. Başqa bir komediya əsəri var idi onun, bu Serb yazısı Branislav Nuşiçin, Nazirin xanımı. Çox maraqlı tamaşaydı, Tofiq Yazmovun tamaşasıydı, Ələskər Şərifov da tərcümə eləmişdi. Əlağa Ağayev, Barat Şəkinskaya, Mövsüm Sənani və Ağaseyn Cavadov. Bu dörtlük tamaşada bir qəribə bir gülüş
sarkazm, hatta bazen hiperbola aurası yaradırdılar ki bunun da içinde enerji növəsi Barat xanımın ifasındaydı. Barat xanım o kadar cazibədar bir xanım olubdu ki səhnədə o bircə baxışıyla zalı qəhqəhə çəkib gülməyə məcbur edirmiş. Bircə baxışıyla. Yaxud da əksinə, özünü bax mənə dediyi sözü deyirəm. Deyirdi ki, zalı güldürürdüm. Bircə baxışla dönüb baxır. Deyirdi, əlimin bircə hərəkəti ilə də, jesti ilə də o qəhqəhənin ən şiddətli məqamında bütün zal eyni vaxtda susurdu. Viola rolundan danışanda. Bu, Barat xanımın yaradıcılıq biografiyasında ən uğurlu rollardan biri idi. Mehdi Məhmədovun quruluşunda 46-cı ildə qoyulmuşdu. Və ümumiyyətcə mən sizə deyim ki, oğlan rolunu oynayırdı orada. Qız, oğlan paltarı giymiş qız rolunu, Sezaryonu. Və ikili bir xarakter nümayiş etdirməliydi burada. Həm qız ola oğlan olmalıydı, oğlan olduğu halda da qız olmalıydı. Bu olduqca mürəkkəb deməli, səhnə işinin öhdəsindən ancaq Barat xanım kimi çevik, yumora meyilli, həm də lirik, həzin, dramatik, faciə meyilli bir aktrisa gələ bilər. Yəni Barat xanım da rusların bir məşhur sözü var, monogogran talant. Hər tərəfli istedad var idi. Barat Şekinskaya zahirən çox zabitəli görünürdü. Lakin buna baxmayaraq, qəlbi çox yumuşaq və hər kəsin dilini başa düşən bir xanım idi. Lakin bir qadın kimi qürurunu sındırmaq mümkün deyil idi. Barat xanım da xəyanəti bağışlamadı. Qürurunu sındırmadı. Qadınlar da fərqli olur. Bağışlayan və susan. Heç nəyə baxmayaraq, mənəviyyatına, sevgisinə ləkə salanı bağışlamayan qadınlar. Barat xanım 3 dəfə ailə həyatı qurmuşdu. İlk evliliyinə məhz xəyanət son qoyur. Mirzə İbrahim Həmzəyev, Şəmsi Bədəlbəyli, Mehdi Məmmədov. Onların heç biri Barat xanımı əsl xanım kimi kəşf edə bilmədi. Birinci danışaq Barat xanımın 3 ailə qurmasından, çünki bunlar müxtəlif şəkildə insanlar tərəfindən yazılır, pozulur. Həqiqəti isə olduğu kimi belədir ki, bunun birinci həyat yoldaşı İbrahim Həmzəyev olub. Buna Mir İbrahim Həmzəyev də deyirdilər, əslində Seyid nəsillindəndir. İbrahim Həmzəyevlə izdivacından bunun bir övladı var, Solmazdı. Uzun illər Azərbaycan televiziyasında rejissor işləyib, gözəl bir xanımdır, hazırda da təqaüddədir. İbrahim Həmzəyevlə bağlı mən onun özündən soruşmuşdum. Onun özünün dediyinə görə, onlar qastrola gedəndə İbrahim Həmzəyev onu qaçırmışdı. Onda Baratın 16 yaşı var idi və həvəskar aktrisaydı Gəncədə. Bundan sonra onlar ona aparıb Şəmkirdə bir qohumun evində saxlamışdı bir müddət və sonra gəlmişdi Gəncəyə teatr işlərinə məşğul olmağa və Barata deməli diqqət göstərməmişdi. O da anasına məktub yazıb xahiş etmişdi ki, xahiş edirəm, yəni Barat, gəlin məni aparın. Bax, Barat xanımın özünün dediyi versiya bundan ibarətdir. Amma mən kitablarda oxuduğuma görə o başqa bir xanımla ünsiyyətinə görə İbrahim Həmzəyevdən özü üz döndərmişdi. Barat xanımın ikinci həyat yoldaşı Şəmsi Bədəlbəylidir, rejissordur. Şəmsi Bədəlbəyli də Barat xanımdan bir neçə il ailə qurublar, təxminən 37-ci ildən 40-cı illərin ortalarına qədər. Bu Şəmsi müəllimdən də Barat xanımın bir övladı olub. Bu övlad da çox romantik bir vəziyyətdə doğulduğu üçün adını Rövşənə qoyublar. Hazırda Amerikada yaşayır. Təxminən 7 illik ailə həyatından sonra ayrılmışdılar. Bu ayrılığın sirrini Barat xanım mənə demədi. Mən bu barədə iş kitablarda da düzü oxumamışam. Mehdi müəllimlə izdivacından isə Barat xanımın oğlu Elçindir. Elçin də məşhur rəssam idi, gözəl aktyor idi. 7 oğul istərəmdə Mir Paşanı oynayır. Dədə Qorqudda Qaraca Çobanı. Teatr rəssamı idi, həm də qrafik rəssamı idi, kitab tərtibatı ilə məşğul olurdu və s. Sonra Mehdi Məmmədov Moskvada təhsil alıb gəlmiş bir rejissor idi, Gəncəli idi. Barat xanımı da Gəncəyə dəvət edir işləməyə. Çünki Barat xanım o qədər gözəli idi ki, və o qədər istedadlı idi ki,
Elə bil ki, o bir şam kimi yanırdı və bütün teatrı nurlandırırdı. Hamı onun ışığından biraz pay götürmək istəyirdi. Tamaşaçılar da, rejissorlar da, aktyorlar da, yüksək vəzifə sahibləri də. Yəni, bu qeyri-adi bir möcüzə idi. Elə adına uyğun idi, barat idi o da oradan da. Barat hədiyyə, bəxşeyiş deməkdir də. Yəni, Allahın bir bəxşeyişi idi. Mehdi Məhməd ona məktub yazmışdı. 43-cü ildə Barat hanım getmişdi Gəncəyə. Və orada onlar evlənmişdilər. Və bir neçə müddət bunlar ailə həyatı yaşayırlar. 51-ci ildə Mehdi Məhmədov deməli, məzuniyyətə gedirəm deyə Moskvaya yola düşür. Amma sonradan məlum olur ki, o dövrün çox məşhur aktrisaları ilə biri ilə birlikdə Yesentükdədir. Bu xəbəri Barat xanıma çatdırırlar və artıq o Mehdi Məhmədovun bütün təhkidlərinə baxmayaraq yenidən onu qəbul etmir. Öncə dediyim o kəşf olunmazlıq qarşısında o heç bir halda mübarizə aparmadı. Ya da günahkar axtarıb ittiham etmədi. Hər şey bir andaca Barat xanımın dərin sükutla onları tərk etməsi ilə bitdi. Yəni, nə qədər güclü və kamil, nə qədər gözəl və sədaqətli olsa belə, bütün qadınlar bir gün xəyanət şərbətini dadmağa məhkumdur sanki. Ya da qadının əsilliyini anlayıb, qəbul etməyi bacarmaq da hər kişiyə nəsib olmur deyək və keçək. Barat xanımın bir sevgilisi olmuşdu, o da səhnə idi. Və ona axıra qədər sadiq qalan yeganə sevgilisi teatr idi. Və çox təəssüf ki, onun ünsiyyətdə olduğu deməli, şəxslər Azərbaycan teatrının, məsələn, incə sənətinin çox böyük nümayəndələri olsalar da, yəni Barat xanıma münasibətdə əslində onlar onun böyük məhəbbətini, lazımı qarşılığını verə bilməmişdir. Barat xanımın qəribədir ki, mən dəfələrlə şahid olmuşam, bu üç nəfərin üçü ilə də həmişə çox mehribanlıqla görüşürdü. Hətta elə olurdu, öpüşüb görüşürdülər. Çünki Barat xanımın çox ağayana, xanım xatın, şahanə bir qadın idi və həmişə də soruşanda deyirdi ki, ərlərim məni boşamayıb, ərlərimin üçünü də mən boşamışam. Belə bir sözü ifadəsi də var idi. Taleyinə nəzər saldıqda adama elə gəlir ki, Tanrı bu xanımı yalnız səhnə üçün yaratmışdı. Şəxsinə səadət, ömrünə rahatlıq qismət deyildi. Böyük tamaşaçı sevgisini qazanan Barat xanım səhnədən nə vaxt gedəcəyini özü qərar vermişdi. Təqaüdə çıxıb rahatlamaq istəyirdi ki, Taleyin növbəti zərbəsi artıq pusqudaydı. Həsən Zeyidbəylinin Bağlı Qapılar piyesinin deməli, premierasından sonra o vaxt teatrda belə bir ənənə var idi ki, xüsusi şəkil günləri olurdu, şəkil çəkdirmək günləri. Yəni, həm arxivdə qalması üçün, həm qəzet jurnalları vermək üçün şəkillər çox yüksək keyfiyyətli olmalı idi. Amma bu işığın qarşısını kəsmək üçün ki, işıq çox düşəndə zərər eləyə bilərdi aktyorların sağlamlığına. Xüsusi deməli, ora lövhələr qoyulurdu. İşıq o süzgəçlərdən keçərək, bir neçə qat süzgəçdən keçərək gedib çatmalı idi aktyorların üstünə. Fotoqraf naşı olduğundan həmin süzgəçlər oradan çıxardı və işıq birbaşa düşür aktyorların üzünə. Bu prosesdə bir şəkil çəkilməsi yarım saatdan çox çəkir bəlkə.
Çünkü müxtəlif aktyorlar, müxtəlif səhnələr çəkilir və yarım saatdan artıq, bəlkə də bir saatə yaxın o zərərli işığın onların üzünə düşməsi nəticəsində bir neçə aktyorun taliyində bu fakt çox mənfi iz buraxır. Məsələn, Nüsrət Fətullayevin gözləri tutulur, bir gözünü çıxarırlar, bəli. Barat xanımın gözlərində problem yaranır, bir neçə müddətdən sonra onun da gözlərinin birini çıxarmalı olurlar və bir gözünü şüşədən deməli, qoyurlar. Amma o hətta həyatının bu faciəvi məqamına da bir Şəkinskaya olaraq yumordan yanaşmağı bacarırmış. Məsələn, tutaq ki, onun televiziyaya çəkəndə, kimsə fotosunu çəkəndə ki, Barat xanım gəlizi çəkək, deyirmiş, qoy hələ şüşə gözümü qoyum, yalnız bundan sonra siz məni çəkin, deyir, qoy gözümü qoyum yerinə deyə. Yəni o şişə göz görünür, onu incidirmiş deyə həmişə gözünə taxmırmış. Lazım olan məqamda, tutaq ki, jurnalist qarşısına çıxanda, şəkil çəkdirəndə, ekrana çıxanda, yəni onu taxırmış. Barat xanıma sual verdim ki, teatrdan niyə getdiniz? Belə tez təxminən 20 ilə qədər artıq səhnədə olmadı. Deyir, bir gün tamaşa var idi, köhnə tamaşa. Bunu bərpa eləyirdi, yada salırdı. Bir də gördüm ki, mənə aparıb, yuxudan deyir, diksindim, ayıldım, sağa-sola baxdım ki, məni görən olub-olmayıb. Öz-özümə dedim ki, hə, Barat, səninki də bura kimiymiş, bugündən səhnə ilə vidalı. Vəssalam, ondan sonra da Barat xanım gəlib, ərizəsini yazıb və teatrdan uzaqlaşıb. Və beləcə, səhnəmizin təkrarsız Dezdemonası, Zərif Jülyettası gözəlliyinə bir gözəllik də qataraq dünyaya və insanlara şüşə gözü ilə baxır. Müdrik yaşlı, şüşə gözlü gözəlin gözləri artıq bir nöqtəyə zillənmişdi. O nöqtədən o tərəfə isə şüşə gözlü gözəlin şuşa həsrəti dayanırdı. Bu da artıq taleyin qəribə təntənəsidir ki, məhz bu veliş efirə hazırlanarkən şuşa düşmən tapdağından azad olundu. Barat Şəkinskayanın cismən olmasa da ruhən göynəyən yarasına gecikmiş də olsa məlhəm gəldi. Neçə illərdir ki, Barat Şəkinskayanın ruhu çox narahat idi. Çünki doğma Şuşası işğal altında idi. Bugün Şuşa azaddır. Barat Şəkinskayanın da ruhu həm şad, həm də azaddır.